Masallı rayonunda keçmiş məhkum oğurluq faktına görə saxlanılıb. Masallı rayon polis şöbəsindən verilən məlumata görə rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirlərinin nəticəsində Masallı şəhər sakini 1975-ci il təvəllüdlü əvvəllər məhkum olmuş Tofiq Yavəroğlu Ağayev şübhəli şəxs qismində saxlanılıb. İlkin araşdırmalardan sonra müəyyənləşdirilib ki, Tofiq Ağayev müxtəlif vaxtlarda gecə saatlarında Masallı şəhərinin Həzəslanov küçəsində yeni inşa olunmuş uşaq bağçasının pəncərəsindən qanunsuz daxil olaraq oradan müxtəlif adda tikinti və məişət avadanlıqları oğurlamaqla 3600 manat dəyərində maddi ziyan vurub. Saxlanılan şəxsin üzərində baxış keçirilərkən onun cibindən şəxsi istehlak miqdarından artıq çəkidə 9,7 gram narkotik vasitə olan tiryək aşkarlanaraq götürülüb. Faktla bağlı Masallı rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb. Araşdırma aparılır.